Könül, niye gelipsin? Seninle danışmalı sözüm yok demi. O da sözdü. Senin bu evde ne işin var? Başa düşmedim. Könül'ün evi buradı. Ümumiyyətlə, ne istəyirsiniz bizdən? Rəhmiz, bir tək. Sən gör, mənim bayaq dediklərimi başa düşmədin, əmi? Nə? Nə söz? İcazə vermərəm ki, kimsə mənim ailəmi dağıtsın. Eşitdin, əmi? İcazə vermərəm. Qızı, mən səni tanıya bilmirəm. Yəni, sən o qədər... Görürsünüzsa, bu adam sana xəyanət eləyib. Deyirəm, hamısı qurmaydı da, hamısı yalanıydı. Ramiz, yaxşı. Özdə sənin yalanın. Ramizin şəkillərini çəkdirmirsən, sonra da gəlmirsən məni bu evdən aparmağa. Hə? Yəni, mən o işə eləyərəm? Elədin də, elədin. Qızım, bax, aldanırsan ha. Gözlərini yaxşı aç. Gözlərimi açmışam, əmi. Gözlərimi açıb görmüşəm ki, ən yaxın adamım düşmənim olub. Bütün günahlar səndədir. Kızımı beni çeviren adam sensin. Öz zibillerine göre. Eşitirsen beni. Ağzının danışığını bil. Ben könlüne göre sana hürmet edirəm, hiç ne demirəm. Yoksa senden senin dilinle danışarım. Neyin yersin bana? Bir dakika. Dilim yetişinle məşğul oldu, yeke kişisin. Besti, Ramiz, əmi. Əmi, çıx get. Çıx get, əmi. Bilirdim. Bilirdim zibili var idi. Bilirdim. Ürəyimə dammışdı. Bilsən kimlərdən? Hə. Bu Elmana borcu olanlar var deyə. Hansı o sonradan pulu bağışladı, biz də hamımız dedik ki, niyə elədin, hə? Nailənin qızı? Hə. Nazimin oğlundandır. Nailə. Sən bunun canındakılara bir bax, hə? Görürsən, balaca xarabadan gəlib bu boyda evdə səninlə kəllə-kəllə eləyir.
bu cüllütün elədiklərinə bir bax. Dayan, sən görərsən Nailə. Düşkən, nə olur? Hanı o, hə? Hanı, haradadır? Sən kimi deyirsən Nailəni? Hə də, hanı? Yoxdur, görsəmir, haradadır? Yoxdur da, evdə dincəlməyə gedib. Nə? Görübmüş. Tez ol, tez ol, nəsə bir şey elə. Tez bir şey elə, yoxsa pulları götürüb aradan çıxacaq. Nə olub ki, Eminə? Başa düşmürəm. Eminə heç nə olmayıb, amma sizinki bilsən nəyə oxşayır? O varlı qız, kasıb oğlan. Bax, belə hekayələr, amma bilirsən də bu hekayələrin axırı necə bitir? Hekayə bizimdirsə, axırında biz yazırıq. Sən belə hekayələri ancaq kinolarda görmüşsən, özdə romantik janrda. Sevən adamlar üçün də elə romantika lazım deyil, Dilara. Əzizim, romantikadan sonra reallıq başlayır. Sən o reallığı qəbul eləyə bilməyəcəksən. Sən elə danışırsan ki, niyə qəbul eləyə bilməyim? Könülə bax, nə yaxşı da qəbul eləyib, dözür. Könül başqadır. Onun səbri də başqadır. Həm də biz bilmirik axı. Könül içərdən nələr çəkir. Biz onun ancaq görünən tərəfini görürük. Sən narahat olma. Biz bir evdə böyümüşük. O əgər dözə bilirsə, mən də dözərəm. Siz bir evdə böyüyə bilərsiniz, amma bir olmaya bilərsiniz. Başa düşürsən bunu? Bu məhəllədə bir gəlin var, Ofa. O da könül kimi bir yaxşı ailədən gəldi, bura gəlin köçdü. Amma əziyyət çəkir. Elə könül kimi. Burada dözməli nə var axı? Sən bizim həyatımızı gözündə çox böyüdürsən. Sənə çox asan gəlir. Sən öyrəşmişsən rahat həyata. Təbii ki, bu sənin haqqındır. Belə böyümsən, belə yaşamışsan. Amma bir anlığa təsəvvür elə. Amma fikirləş ki, istədiyin vaxt shopping olmayacaq, istədiyin yerdən geyim almayacaqsan, salona getməyəcəksən, kafelər, restoranlar, şəxsi sürücün olmayacaq, sən bu həyata dözəcəksən. Dəqiq, bu kimdir? Gül salonudur, nədir o? Alo, Dilarə, necəsən? Çox sağ ol, yaxşıyam. İşin var, nəsə indi? Yaxşı, qurban sənə olar, işini bitirəndən sonra mənə xəbər elə, sənə bir yer deyəcəm, maraqlan da oranı. Yaxşı. Alo, salam həkim, Ofeliyada danışan. Xəstəniz Nazim Əmiraslanova görə zəyə vururam. Buyurun, eşidirəm sizi. Deyinən ki, ayağı tutulub. Həkim, ayağı tutulub. Yəni, heç yerimir. Nədən ola bilər? Ola bilər. Bilirsiniz, bu cür xəstələrin sinir sistemi zəifləyir. Ona görə belə nəticələr olur. Bəlkə dərmanlardandır. Bəlkə düşmür ona əks təsir filan. Belə şeylər ola bilər, yəni. Terapevtə aparaq. Bəlkə can həkimini aparaq? Yox, yox, ehtiyac yoxdur. Dedim axı, bu cür xəstələrdə belə hallar, oxşar hallar olur. Siz dərmanları davam edin. Yaxşı, oldu, oldu. Sağ olun. Nə olub? Nə deyir? Heç nə deyir, bu cür xəstələrdə belə simptomlar ola bilər. Müalicəni davam edin. Ata, yaxşı olacaq, darıxma.
Hemen bir söz soruşum. Benim telefonla malice yazmağı aparmak olur. Hadi belki aparat gösterir hekime. De hiç olmazsa dermanlarını başka yerden araştıra. Psikolog neymiş? Nəyinizə tapşırmışıqsa elə də eləyir. Yəni? Nazimin halı pisləşib, zəng eləyiblər bizimkinə. O da deyib ki, dayanmadan dərman içsin. Ay, oğlan. Lap yaxşı. Rayon məsələsi də qaydasında gedir. İşlər yaxşıdır. Başdan iş görmək belədir. Kimdir? Alo. Ha, işte. Serdar. Hı? Ne oldu? Bir şey öğrenebildin, ha? Onu öğrendim ki Pərviz'in yanında değil. Belki yalan değiller. Narahat olma, ülkədən çıxmayıb. Neyse, mən getdim. Get, get. Bu qız hara cəhənnəm olub çıxıb gedib. Müşkən. Bəli. Getdi, hə? Yox, hələ ki, heç yerə getməyiblər. Həyəcan da məni öldürəcək, Sevinç. Müşkən, niyə həyəcanlanırsan? Nailədir də, dincəlməyə gedib. Dayan görüm, sən başın ağrıyır. İstəyirsən, mən bir qara deyim, gələndə dərman alsın, hə? Yox, yox, lazım deyil, keçib gedəcək. İşin Nailə bir tərəfə qalsın, hə? Mən öz qızımla bilmirəm, neyiniyim. Reyhanı tapşırmışam da, kim olduğu bilinəcək onsudur. Yox, adama deyən lazımdır ki, anından nöş gizlədirsən. Biz görmüşük ki, qızın sirri, söhbəti, sözü hamısı ana ilə olardı. Bu Reyhan nə oyun çıxardır, nə oyun oynayır, mən bilmirəm. Hələ bir sürücünü də ortalıqdan çıxardır. Yüqar. Yüqar, sən hara getdin? Alçalmağa. Könlün yanından. Yüqar. Necə? Bugündən sonra nəinki o ev, heç o qız da mənsi yoxdur. Nə olub, hə? Sən axı onların yanından nöş getmişdin, niyə getmişdin, nə var idi orada? Başını al qoymağa. Onu alçaldan, aldadan adamla çıxdı getdi. Yüqar. Qardaşım, nə olub? Sürücün dedi ki, çox əsabisən. Nə məsələdir? Da bundan artıq nə olacaq, hə? Könül ərinin yanında məni qovdu. Nə desə yaxşı? Deyir ki, güya mən onun ailəsini dağıtmaq istəmişəm. Yəni, mən eləm yoxşayıram. Yox, əlbəttə ki, Vüqar, sən eləmi deyilsən, sən... Bəlkə mənə də söz atırmış, hə? Yox, sənə iş yoxdur. Mənə deyir. Təzə barışmışdıq, hə? Təzəcə. Bu nifrət hardan çıxdı, bilmirəm. Ay, Vüqar. O səni həmişəki kimi çox istəyir. Sən Ramizi qəbul eləmirsən, o da sənə əsəbidir. Öz hisslərinə hakim kəsilə bilmir. Darıxma, hər şey yaxşı olacaq. Elan, bilmirəm, hər nədirsə amma elədiyi hərəkət düzgün deyil. Gələb bu hərəkət eləməyiydi. Bayaqdan özümə yer tapa bilmirəm. Hmm.
Sağol, sen necəsin? Mən də yaxşıyam. Reyhanı gördüm, səni axtarırdı. Nəni? Bura gəlmişdi? Sizin münasibətinizi bilirəm. O deyil. Amma zənnimcə siz ayrı-ayrı adamlarsınız. Onun baxışı, duruşu, yerişi, hər şey çox fərqlidir. Özü deyib bunları? Yox. Mən ona izah eləməyə çalışdım ki, sizin bir yerdə olmağınız belə mümkün deyil. Bax, ürək sümüksüz orqandır da, amma ən çox əzilən, qırılan elə olur. Mən istəmirəm bu mövzuda sizin hansı birinizsə əzab çəksiniz. Bilirsən, çox həssas. Dilarə, təskinliyə ehtiyac yoxdur. Sən düz deyirsən. Bilirsən, düz söz acı olsa da, hörmət elədiyimiz adamlara bunları deməliyik. Narahat olun, hər şey qaydasındadır. Mənə də qəlbimi qırmırsın. Mən sadəcə kömək eləmək istəyirəm. Bilirsən, onun əmisi qızı Könül tamam başqa cür bir insandır. Yəni, o hər şeyə dözər, səbirlidir. Amma Reyhan... Dilarə, hər şey qaydasındadır. Çox sağ ol. Çox sağ ol hər şeyi. Dilara, nə xətti konspektləri yazmışsan? Heç nə başa düşmədim. Ba, elə deyirsən ki, elə bil ən gözəl xət səndədir. Yaxşı da. Həmin qız necə? Yaxşıdır, nə olub ki? Dünən onu gördüm, elə bil keyfi yox idi. Bəlkə şəxsi nəsə var. Məhləmizdəki min onun sürücüsüdür axı. Sürücüm də yaman məşhur olub. Necə sən olun? Reyhan? Can. Reyhan, sən nə yaxşı buradasın? Sənin üçün narahat oldum o. Dedim, görüm necəsən. Necədir bura? Uyğunlaşa bilirsən? Mənim üçün bura Ramizin yanıdır, Reyhan. Evin, məhəllənin heç bir fərqi yoxdur. Valla. Bəs, səncə mən sənin yerində olsaydım, dözə bilərdim, uyğunlaşa bilərdim bu. Səni tanımayan adam kənardan elə fikirləşər ki, dözə bilməzsən. Amma səni mən tanıyıram, Reyhan. Sənin necə çılğın, dəli dolu qız olduğunu bilirəm. Ona görə bilirəm ki, sən belə bir risk alardın. Tək könül, yaxşı, sən də qaz vermə. Evə, məhəlləyə bir tər dözmək olur, amma hərdən evdəkilər. Evdəkilər neynir ki? Hər evin öz problemi var, Reyhan. Kiminin qaynana problemi olur, kiminin qaynata, kiminin baldız. Bax, mənim yerimə başqası olsaydı, çoxdan hər şeyin üstündən xət çəkərdi. Amma mən yaxşı bilirəm ki, bir şeyin üstündən xət çəkəndə o silinib getmir, əksinə daha çox qaralır, körlanır. Biz Ramizlə bir yola çıxanda bir-birimizə söz verdik. Yeni səhifə açdıq, yeni kitab yazmağa başladıq. Bu kitabın birinci cümləsi də səni sevirəmlə başlayırdı. Sonra da deyirlər ki, romantika ilə reallıq düz gəlmir. İnsan öz yolunu özü seçir, Reyhan. Bəs seçdiyin yolda qarşına çıxan əngəllər sevdiklərindən ayrı qalandı necə olur? Adam fikirləşir ki, hansısa bir yola çıxanda ailəsi ona dəstək olacaq. Amma bir də görürsən ki, öz ailənlə yad olmuşsan. Məsələn, Vüqar Əminlə mən. Biz indi tamam yad adamlar olmuşuq.
Salam. Olar Sibir'deyken. Buyurun hanım eşitim. Siz buyurun. Mənə hər gün gül gətirən sizsiz. Mən? Hanım, mən sizi tanımıram. Necə yəni tanımıram? Mən sizi tanıyıram. Hər gün gül gətirmirsiniz siz mənə. Hə, bildim hanım, mən kuryerəm. Baxın elə özüm də burada işləyirəm. Yaxşı, bəs onda gülləri kim göndərir? Üzülü sənin, onu deyə bilmərəm. Necə yəni deyə bilmərəm? Siz mənə narahat eləsə amma demirsiniz. Vallahi xanım, yəni desəm işimdən olacam. Yəni elə tapşırıblar. Yaxşı, sağ olun. Sağ olun. Başa düşməz mi mən? O hardan bildi ki, gülü sən gətirmisən? Soruşardın da, bir soruşardın da. Yaxşı, nəsə dedin sən ona? Yaxşı, danışarıq. Yaxşı. Söhbət nə oldu? O söhbətin başlamağı bir səhv idi. Davam eləməkdə bir axmaqlıq. Məncə axmaqlıq sizlərin əksinə getmək deməkdir. Mən ürəyimi də, hisslərimi də saymasam, sabah başıma çox oynasacaq. Ürəyin get deyə get də, addım at. Eləyə bilmirəm, Emin. Sən bilmədiyin şeylər var. Onlar o bilsə, üzümə də baxmaz. Dur, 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 getdi. Hələ sən çox şey baş, salon lazım. Dur. Rəşid, nəsə gözüm su içmir. Fidana de dərmanı soruşsun, görə nə inəlik də? Şey, heç birində xeyri yoxdur. Nə həkimin, nə də dərmanların. Başqa şeylər fikirləşmək lazımdır. Bu cür xəstələrin uşaqlıqda travması olur. Ata, yadıma gəlir. Deyir, niyə uşaq vaxtı nənəm səhərlər sizə yuxa pişirirdi? O ocağını yiyi, yuxanın dadı hələ də yadından çıxmır. Yadıma gəlir. Deyir, niyə ki, babam çox zəhəmli kişi olub. Evə gələndə qorxudan heç kimin səs çıxmırmış. Bax, sən də getdiksən elə bil, ona oxşayırsan. Bundan sonra narahat olma. Sənin üçün yuxada təşkil edəcəm, ocaqda qalayacam, ürəyin istəyən yeməkləri də pişirəcəm. Elə özüm pişirəcəm, ha. Gördün? Kişini bir təhər elədi, nə? Nazim, heç nə yoxdur. Hər şey yaxşıdır, Nazim. Nazim. Ata, ürəyin nə istəyir? Hə, Nazim, nə istəyirsən? Nə getirim sənin üçün? Kim var, kim yox? Gəldim, gəldim. Buyurun, hoş gelmişsiniz. Salam Şahin. Salam Melik'im. Necədir? Bir ilerleyiş var. İlerleyiş deyəndə ki, internette bir məqalə oxumuşdum. İstəyir elə o üsulunu atamı mühazə edək.
Reşit. Sen ne inirsen? Bir internetteki megaliye göre muharece eleme istersen. Biz ne ineyim? Hiç görmüyoruz. Dağ boyda içine yönetiyor. Bunun hekimi var. Lazım olsaydı diğerdi de ne lazımdı? İnternette megali. Hekim hoşuma gelmiş ki. Hekim bir söz deyir ki. Hekim hoşuma gelmiş deyiş. Ama yakışı hekim olsun. Gid ondan da məsləhət elə. Yoksa internetteki məqaliyle sağ olsaydık onda hekim niye lazımdı ki? Ay Şamil kardeş, birden pis təsir eləyir Nazim'e. Yok, onda xeyri olmayacaksa bu palaz boyda məqaliyle niye yazırlar? Ay oğul. Orada ümumiləşdirilmiş yazırlar. Əlamətlərin, xeyirli şeylərin. Ama hər xəstənin öz problemi var. Fərqli orqanizmi var, müalicə metodu var. İnternetdə nəyisə araşdırmaq olar, dəqiqləşdirmək olar. Ama insan sağlamlığı ilə əlaqədar qərarı mütləq həkimlə məsləhət eləmək lazım. Nailəni tapdın? Tapdım. Şamaxdadır. Oho. Otel nömrəsinə qədər tapmışam. Əla. Əla, amma sən nə vaxt Elmana deyirsən? Bilmirəm. Nə bilim? Bir şey fikirləşirəm də, nəsə fikirləşib deyərəm. Hələ bilmirəm nə deyəcəm. Amma belə baxıram. Nəsə fikirləşmirsən? Ay Sərdar, fikirləşməkdən inanırsan başım çatlayır. Dərd də gələndə bu evə batmanla gəlir. Şirkətə gedirsənsə mən də gəlim. Gəl. Papuca, məni də şəhərə apar da. Bir də Fərid sürücünü də çağır, onu da aparım. O hani? Xəstələnib icazə vermişəm. Yaxşı, gəlin. Gözləyirəm. Reyhan. Sürücün xəstələnib, yoxsa sən xəstələndirmisən? O nə xəstəliydi elə? Mən bilmirəm. Qripdir. Sevgilivi səndən soruşandan sonra tutdu qrip. De görüm, özün aradan çıxarmısan onu, hə? Papirə gözləyir. Xoş gəlmisən, ay gəlin. Niyə xəbər eləmirdin, qabağa çıxardıq? Doğrudan deyirsiniz, Əsmər xala. Bəs nə? Sən gedəli, oğlum əriyib, buma dönüb, evimdə xarabaya çevrilib. Can, çox sağ olun, Əsmər xala. Yer get, az o yana. Bizi biabır eləyib, atdan-atdan əmin gələ getdiyin bəsdir, hələ bir mənə də qucaqlayırsan. Nə olmuşdu? Döyən var idi sənə, yoxsa söyən var idi? Nə getdin? Əsmər xala, amma bilirsiniz, Ramiz o şəkli... Şəkli... Dastı çəkil, çəkil. Nə yaxşı əlində bir bəhanə var. Əmin gilə nə dedilər? Dilər yaxşı eləyib gəlmişsən. Sən apan əmin deyərdi, hə, deyər. Kimə nə elədin? Özmə elədin, hə? Məzdə hürmətdən düşdüm.
Bəs sizdə, Əsmər xala, bəs sizdə nə istəyirsiniz məndən? Nə eləmişəm sizə? Bura bax ha, deyəsən dilin uzarıb ha sənin. Dilivi dibindən qopardaram ha. Eşitdin? Yerimi bilginə. Bura. Başladı yenə də. Yer git. O yanda zırda, gözümü qamanda zırdama. Yer git. Bax, bax, bax. Yer. Bunun forsuna dasına bax. Sağ gəlməmiş. Bax. Ana qurban, gəldin. Ay bala, nə yaxşı gəldin. O arvadın bir halını sorur. Bəlkə bir dərdi var, bizə demir. Gör, nə olub ona. Nə olub könül? Ramiz, dözə bilmirəm. Dözə bilmirəm, Ramiz. Ürəyim partlayır, dözə bilmirəm. Nə olub axı? Əsmər xala mənə ağzına gələni deyir. Sən bura gələnə qədər bilirsən nələr deyib mənə. Könül, yenə? Bəsdir də, bala sən onu tanımırsan. Pis davranır mənə deyirəm. Bilərəkdən incidir məni, mən tanıyıram onu. Könül, biz bunu danışmışdıq axı. Düzdür, mənim anam çox danışandı, atmacalı sözləri var. Amma mənim anam pis adam deyil. Pis adam deyilsə, niyə mənə belə davranır, hə, Ramiz? Sənin anan pasportu gizlətmişdi. Sənin anan əmmin arvadı bura gələndə qazı söndürmüşdü ki, yemək bişirə bilməyim. Hər gün mənə bilirsən nələr deyir. Sevinç, bilirsin ağlıma nə gəlir? Yo, nə haqda fikirləşirsin? Şimən də Lilyan iki söhbət var da. Nailə bir də Reyhan. Nəsə sürücüdən yaman şübhələnirəm. Necə yəni, Müşkən? Məncə, sürücünü Reyhanın sevgilisi işdən çıxardı. Başa düşmədim, nə bildin ki? Şeylə olar da. Yəqin istəməyib ki, Reyhanın yanında çaban sürücü olsun. Ah, Nalə qızın yatdı. Hə, Sevinç. İstirahat bizə elə yaxşı təsir elədi ki. İnşallah bundan sonra tez-tez gedərsiz. İnşallah. Gedirsən? Hə. Deyəsən, otel yaxşı təsir edib. Hə də, elə Sevincə də onu deyirdim. Mənim yoldaşımın canı ilə, qanı ilə o qazandığı pulları havaya xərcləyəndə əlbəttə yaxşı təsir edəcək Nailə xanım. Şəhəm, bu nə danışıqdır? Mən heç kimin puluna bahis olmamışam. Pərvizin haqqına düşən puldan xərcləyirik. Bəs Elman, Pərviz bilsə ki, o pulları kimin uşağı üçün xərcləyirsən, onda necə olacaq? Reyhan xanım. Elə. Olmadı. Bizimki alınmadı. Bizim tanışdığımız təsadüf idi. Mən də uşaq kimi kinolara inanıb. Sevgi təsadüfləri sevir dedim. Emin! Mən neçə gündür səni axtarırım, ey? Axtarmasan yaxşıdır. Mən bilmirdim, Emin. Valla bilmirdim.
Hem de diyebilmezdi. Ama öğrendim. Niye göre benden ayrıldığını bilirim. Ben bilirim. Her şeyi yaxşı bilirim. Ne düşmən, ne qisas, ne nifrətdən danışırsan, ne sən? Sübut eləyim. Məndə şəkillər, sübutlar çoxdur. Elman bu işi bilsə, araşdıracaq. Doğrudan? Hı-hı. Onda niyə deməmsən? Çünki razılığa gələ bilərik, Nailə. Nə razılığı? Nailə, mən bilirəm ki, Rəşidlə sənin aranda çoxdan hər şey qutarıb. Pərvizi əvvəllər istəməsən də indi istəyirsən. Elman da bilmir. Bax, mən nə danışsam, onu da biləcək. Boynu alırsan da ki, ifritəsən. Yox, niyə ki? Demək istəyirəm ki, Elman mən istəyən kimi öyrənəndə ikimizi də çölə atacaq. İndi sən mənə Pərvizin hisslərini verirsən, mən də susuram. Nə oldu? Oğlum inanmadı gözyaşlarıma. İnandı. Amma anasının elədiklərinə inana bilmədi. Heç inanmayacaq da, sən də belə partiyə qalacaqsan. Dəqiqədə bir qaçıb gedəcəksən əmin evinə. Bəsdir də, Əsmər xala. Səni aparan əmin var idi ya. O da gələcək bu qapıya. Görəsən gələr. Qüruru olan şəxs bir də gəlməz. Bax, sizə nə Əsmər xala? Sizə nə? Nə istəyirsiniz məndən? Bura bax, ha, deyəsən, dilin çıxıb, ha, sən həyansınız. Ona sözü deyirsiniz, ayıb deyil. Bura bax, buna bax. Bunun dillərinə bax, ha, yetimcə. Bundan sonra siz məndən danışanda yaxşı-yaxşı fikirləşin, eşitdiniz? Siz yoxsa mən başqa özümü görəcəksiniz, Əsmər xala, başa düşdünüz? Yəqin kuryeri xəbərləyib. Şey, mən yemək arasına çıxmışdım. Bilirəm. Mən sizə bir söz demək istəyirəm.